Dövlət orqanları, bütün fiziki və hüquqi şəxslər öz fəaliyyətində uşaqların mənafelerini üstün tutmalı, onların hüquqlarının təmin olunmasına şərait yaratmalıdırlar. Normativ hüquq aktları və müvafiq orqanların qərarları uşaq mənafelerinə zidd olmamalı və onların icrası uşaqların həyatına, inkişafına və tərbiyəsinə zərər gətirməməlidir. Uşağın hüquq və mənafelerini məhdudlaşdıran hər hansı əqd etibarsızdır. Uşaq hüquqları haqqında qanun maddə 5. Salam, axşamınız xeyir, qanundan kənar efirdədir. Bugünkü verilişimizdə görəcəksiniz. Rüşvət alan vergi müfəttişləri saxlanılıb. Narkotik maddə qəbul edib, taksi idarə edən şəxs tutulub. Uşaq hüquqları. Yəni, valideynlərin iştirakı ilə bağlanmayan əqd etibar hesab olunur. Onların adları gələndə üzdə təbəssüm yaranır. 1 iyun bildiyimiz kimi uşaqların beynəlxalq müdafiəsi günüdür. Uşaqların qayğısına qalmaq və onları tərbiyə etmək valideynlərin borcudur və bu həm də qanunla valideynlərin üzərinə qoyulan vəzifədir. Uşaqların hüquqları ilə bağlı qanunvericiliyi araşdırdıq. Konstitusiya, uşaq hüquqları haqqında qanun, ailə məcəlləsi. Eləcə də Azərbaycanın qoşulduğu uşaq hüquqları haqqında beynəlxalq konvensiyada uşaqların hüquqları tam təminat altına alınır. Bu qanun toplularına görə uşaqların hansı hüquqları var? Uşaqların yaşamaq hüququndan tutmuş, onların mənzil hüququ, sağlamlıq hüququ, təhsil hüququ, istirahat hüququ, yaradıcılıq azadlığı, sərbəst hərəkət etmək azadlığı, valideynlərindən bir yerdə yaşamaq hüququ, məişət zorakılığından qorunması hüququ. Dövlət başçısının sərəncamı ilə Azərbaycan Respublikasının uşaqlara dair 2020-2030-cu illər üçün strategiyası təsdiqlənib. Strategiyaya görə həm də hüquqi bazanın təkmilləşdirilməsi nəzərdə tutulur. Ona yaxın sənəd üzərində iş gedir, müəyyən sənədlərimiz, layihələrimiz artıq hazırdır. Uşaqlar üçün gələcəkdə daha yaxşı imkanlar əldə olunması üçün, bu istiqamətdə fəaliyyəti daha effektiv aparmağımız üçün bizim üçün bir baza, bir imkan yaradacaqdır. Konstitusiyanın 17-ci maddəsində göstərilir ki, uşaqları tərbiyə etmək və maddi təminat altına almaq valideynlərin vəzifəsidir. Lakin övladların cəmiyyətin bir üzvü kimi formalaşdırılması valideynlərin vəzifə borcu olduğu üçün müəyyən məsələlərdə 18 yaşına çatmamış uşaqların qərar verməsinə müdaxilə etmək hüququ var. 18 yaşına qədər olan uşaqların hüquqları və onların maraqlarını valideynləri həyata keçirirlər. Yəni, o vaxta qədər uşaqların bütün onların problemləri, onların bağladıqları müqavilələr, əqdlər yalnız valideynlərin iştirakı ilə bağlanmalıdır. Yəni, valideynlərin iştirakı ilə bağlanmayan əqd etibarsız hesab olunur. 13 yaşından başqa şəxsin müşahidəli xarici ölkəyə gedə bilərlər valideynlərin razılığı ilə. Ancaq bütün hallarda 18 yaşına çatana qədər onların xaricə getməsi yalnız valideynlərinin notarial təsdiqli razılıq ərizəsi əsasında mümkündür. Uşaqların bir yerdən başqa bir yerə getməsi, hər hansı bir məişət əşyası, o cümlədən telefon, kompüter alması, rayona və ya xarici getməsi üçün də valideynlərin icazəsi olmalıdır. Geyim və ya qida seçərkən sərbəst qərar verə bilərlər. Qanunvericilik ilə tənzimlənir ki, uşaqlar valideynlərinin nəzarəti və qayğısı ilə hərəkət etməlidirlər. Uşaq günü münasibəti ilə qadın məhkumların övladları ilə və məhkum uşaqların valideynləri ilə görüş keçirilib. Görüşdə bizim çəkiliş qrupu da iştirak edib. Uşaqlar günü məhbuslara iki qat bayram sevinci yaşadı. Bayram münasibəti ilə azadlıqdan məhrum olunan qadınların övladları ilə görüşü təşkil olunub. Ən böyük arzum qızımı qucaqlamaq, oğlumu qucaqlamaq idi, bağrıma basmaq idi. Günlər ona nail olmuşam. Daha sevincliyəm. Tədbirdə Ədliyyə Nazirliyinin məsul işçiləri, İnsan Hüquqları üzrə müvəkkil, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Vəkillər Kollegiyasının rəhbərliyi iştirak edib. Yeni yetmələr valideynləri ilə bugün görüşür. Məhkum xanımlarımız da öz evladları ilə, bəzi məhkumlarımızın evladları dövlətimizin himayəsindədir. İnternat məktəblərində, uşaq evlərində, uşaq sığınacaqlarında onları da biz dəvət eləmişik bugünkü tədbirə. Görüşdə uşaqların ifasında mahnılar, şeirlər, həmçinin Penitensiya Müəssisənin Öz Fəaliyyət Dərnəyinin məhkumlarının çıxışları dinlənilir. Bizlər də hamımız yəni kampaniya şəklində hazırlaşdıq ki, uşaqlar üçün də gözəl keçsin, bizim üçün də bugün gözəl keçsin. İnşallah arzularım ki, belə günlər inşallah çöldə gözəl keçsin. Bugünkü gün uşaqların günüdür, amma biz də uşaqların bayramında uşaqlaşırıq. Biz sevinclə, ürəkdən hazırlaşmışıq müəssisədə, məhkumlarla bir yerdə.
Sonda tədbir iştirakçıları bayram münasibəti ilə uşaqlara təbriklərini çatdırıb, onlara hədiyələr təqdim ediblər. Rüşvət almaqda şübhəli bilinən şöbə rəisi və vergi müfəttişi saxlanılıb. Onlar operativ vergi nəzarəti tədbirlərinin həyata keçirilməməsinə görə vətəndaşdan 20 min manat məbləğində rüşvət almada təqsirləndirirlər. Baş Prokurorluq və İqtisadiyyat Nazirliyi birgə məlumat yayıb. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin əməkdaşlarının xidmət fəaliyyətləri zamanı yol verdikləri qanunsuz hərəkətləri barədə dövlət qurumundan daxil olmuş materiallar əsasında Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılaraq istintaq aparılıb. Aparılmış istintaqla xidmətin 6 saylı Ərazi Vergilər Baş İdarəsində şöbə rəisi işləyən Haşimov Mircavad Fərman oğlunun həmin idarədə Böyük Dövlət Vergi Müfəttişi vəzifəsində işləyən Kazımov Zaur Mahmud oğlu ilə qabaqcadan əlbir olan bir qrup şəxs halında xidməti vəzifələrinin icrası ilə əlaqədar xidmət üzrə ümumi himayədarlıq, yəni vergi ödəyicisinin fəaliyyətində aşkar edilmiş pozuntularla bağlı operativ vergi nəzarəti tədbirlərinin həyata keçirilməməsinə görə vətəndaşdan 2020-2021-ci illər ərzində 2 dəfə olmaqla cəmi 20 min manat məbləğində pul vəsaitini rüşvət qismində almalarına əsaslı şübhələr müəyyən edilib. Mircavad Haşimov və Zakir Kazımov Cinayət Məcəlləsinin 308.2 ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui istifadə etmə, 311.3.1 qabaqcadan əlbir olan bir qrup şəxs halında rüşvət alma və 311.3.3 külli miqdarda rüşvət alma maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə qeyd olunan qanunsuz halların tam hərtərəfli yoxlanılmaqla təqsirli şəxslərin bütün dairəsini müəyyən ləşdirilərək məsuliyyətə cəlb edilmələri istiqamətində zəruri istintaq tədbirləri davam etdirilir. Yol polis əməkdaşları baş verə biləcək faciənin qarşısını alıb. Narkotik vasitə təsiri altında taksi fəaliyyəti göstərən şəxs saxlanılıb. Mənzərə sadəcə dəhşətlidir. Qəbul etdiyi maddənin təsirindən özündə olmayan sürücü sükan arxasında olub. Gördüyünüz bu şəxs xəstə deyil. Onun əsməsinin isə olduğu şəraitin soyuq olması ilə heç bir əlaqəsi yoxdur. Yasamal rayon sakini 39 yaşlı Fərzəliyev Tahir Eldaroğlu bu vəziyyətdə taksi fəaliyyəti ilə məşğul olarkən Bakı-Sumqayıt şosesində ekoloji nəzarət üzrə yol patrul xidmətinin əməkdaşları tərəfindən saxlanılıb. Mercedes markalı nəqliyyat vasitəsi tərəfimizdən saxlanıldı. Sürücü öz səmimi etiraf edərək taksi fəaliyyəti ilə məşğul olduğunu və narkotik maddələrin təsiri altında olduğunu bildirdi. Biz dərhal həmin sürücünü nəqliyyat vasitəsindən uzaqlaşdırıb, ona ilkin tibbi yardımı göstərdik. Tahir Fərzəliyev polis məntəqəsinə gətirildikdən sonra təcili tibbi yardım briqadası çağırılıb. Həkimlər ona ilkin tibbi yardım göstəriblər. Təcili tibbi yardım avtomobilində belə o uzun müddət özünə gələ bilməyib. Ona müvafiq tibbi müdaxilə edildikdən sonra xəstəxanaya aparıblar. Polislərin verdiyi məlumata görə o Mercedes markalı avtomobillə postun yaxınlığından sərnişin götürmək istəyib. Həm maşının zahiri görünüşü, həm də sürücünün sükan arxasında qəribə hərəkət etməsi polis əməkdaşlarının diqqətini cəlb edib. Şübhəli saxlanarkən onun narkotik maddələrin təsiri altında olduğu aşkarlanıb. Avtomobilin sağ yan ətəyinin olmaması, bir neçə yerdə rənginin cızılması, sol yan güzgünün qırıq olması sürücünün belə vəziyyətdə ilk dəfə avtomobil idarə etmədiyi ehtimalları yaradır. Bu ehtimaldır. Daha dəqiq dəlillər isə fakt araşdırıldıqdan sonra müəyyən olunacaq. Hazırda faktla bağlı araşdırma aparılır. Belə, bugünlük bu qədər. Biz ayrılan vaxt başa çatır. Mən isə sizinlə sabah eyni vaxtda, saat 00:05-də yenidən görüşəcəyim. O vaxta qədər qanundan kənarda qalmayın.